Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radaratorundan izlənilən atmosfer proseslərinə əsasən 29 avqust saat 12:30 radelərində 250 kilometrlik radiuslu ərazidə buludlu hava şəraiti üstünlüyü təşkil edir. Əsasən yağmırsız hava şəraiti müşahidə olunur. Lakin Bərdə, Tərtər, Ağdaş, Ucar, Göyçay, İsmayilli, Quba, Qəbələ, Ağsu, Şamaxı rayonlarının bəzi ərazilərində ara bir lokal leysan xarakterli intensivləşən və şimşəklə müşahidə olunan yağıntılı hava şəraiti qeydə alınar. Radar məlumatlarına əsasən, şərq ərazilərində zəif şimal küləyi izlənir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda dəyişkən buludlu, əsasən yağmırsız hava şəraitinin davam edəcəyi, lakin Quba-Xaçmaz, Dağlıq, Şirvan, Şəki və Qətarla mərkəzi hərən iqtisadi rayonlarının bəzi ərazilərində arıb irleysan xarakterli intensivləşən və şimşəklə müşayiət olunan yağıntılı olacağı, dolu çəcəyi proqnozlaşdırılır. Çaylarda suulluğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimal olunur.